Ötən gün cəbhənin Qazax bölgəsində düşmən təxribatı nəticəsində şəhid olan Azərbaycan ordusunun zabiti 1992-ci il təvəllüdlü Qalib Laimoğlu Zülfüqarlı bugün dəfn edilib. Şəhid olan leytinant doğulduğu Lənkəran rayonunun Vilvan kəndində torpağa tapşırılıb. Dəfn mərasimində kənd sakinləri, rayon icra strukturlarının nümayəndələri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Lənkəran rayon şöbəsi əməkdaşları, şəhidin qulluq etdiyi hərbi hissənin əsgər və zabitləri iştirak ediblər. Yalım ateşindən sonra şəhid torpağa tapşırılıb. Oldu! Ateş! Silahı! Oldu! Ateş! Çox tərbiyəli, çox həyalı, insanpərvər bir uşaqdır. Bu Vilvan kəndiniz gələcədə tanıtdırmaq da olsa, onun şəhidləri ilə tanıyarlar. Müharibə yolunda, bu vətən uğrunda canlarına keçen uşağları ile tanıyarlar. Bütün şehitlerimize Allah rahmet eylesin. Bu cavan balamıza da Allah rahmet eylesin. Bu ölüm şerefli ölümdür. Yani vatan yolunda, halk yolunda canını kurban veren oğullarımız heç vaxt gelecek nesillerin hatırasında silinmeyecektir. Şemistan Fikretli Rahman Melikov, Dünya TV.